tarzı bir radelerle çölde durmuş Raşit Gəlir düşdü ora. Xeyrə qadam öldü. Mən biraz özümü Bərdə qorudum. qətliamı vaxtı Bəli, kilsədə bəli, orada. bəli. Bəli. Özüm biraz qorudum. İkinci də durdum. Belə qolumdan şikəst oldum. Amma qolumda sümük yoxdur. Ailəsiz Arzu bəy. Bəli. 3 övladım var. Böyüyün 17 yaşı var. 44 günlük vətən müharibəsi zamanı ordumuzun işğalda olan torpaqlarımızı azad etməsini həzm edə bilməyən ermənilər Bərdə rayonu və digər şəhərlərimizdə dinc əhalini raket atəşinə tutmuşdular. Həmin hadisələr zamanı yaralanan Aslanov Arzu o vaxtdan bəri iş qabiliyyətini itirdiyini, ancaq onun bu vəziyyətində dövlətdən heç bir kömək görmədiyini bildirir. Axşamınız xeyir olsun, əziz və dəyərli dostlar, hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz qaziyə böyük dəstək olmuş olsun. Çünki onun problemini istimailəşdirərək məmurların diqqətini qazi qardaşımıza yönləndirə bilərsiniz. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə, əgər sizin de problemləriniz varsa bizimlə bölüşə bilərsiniz. 050-210-27-35. Bugünkü qazi qardaşımız Bərdə rayonunun Bərdə rayonunun bir qəsəbənin adını Kəntərli qəsəbəsində yaşayır. Zəhmət olmasa özünüz ad familiyanızı deyin. Adım Aslanov Arzudur. Aslanov Arzu. 37 yaşım var. Qəsəb işlədim Pajanov qrupunda. Saat harcısı bir radələrində çöldə durmuş Raşit Gəlir düşdü ora. Xeyrə qadam öldü. Mən biraz özüm Bərdə qətliamı vaxtı gəlsə də orada. Bəli. Özüm biraz qorudum. İkincidə durdum, belə qolumdan şikəst oldum. Amma qolumda sümük yoxdur. Ailəsiz Arzu bəy. Bəli, bəli. 3 övladım var. Böyüyün 17 yaşı var. Aha. Böyük sərəsi gəlir. Yəni vəziyyətim pisdir. Dolana bu. Ümumiyyətlə icra hakimiyyətindən, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən. Heç kim. Yaşat fondundan. Heç, heç. Heç maraqlanan olub heç səndə? Heç maraqlanmır. Heç kim maraqlanmır. Heç bir qapı və döyən yoxdur. Xeyr, xeyr. Elə biz döymüşük. Bəli, elə birinci siz gəlmisiniz. Aydındır. Bəs nə deyir, həkimlər nə deyir sən? Həkim Gəncə, 2 ay Gəncə həkim baxdı, qollarım yarası çalıqdı. Və bir an mərcə etmişdim, dedi ki, ancaq Türkiyəyə gedə bilərsən, yaşam fonduna müraciət edəcəksən, yaşam fondu səni Türkiyəyə göndərir. Onda bir iki dəfə yaşam fonduna demişəm, dedim üç qazilərə baxa bunlara. Niyə, o ne demək ki, qazi qazi? Yuxarıdan kim çıxmış? Hə, elə dedilər. 3-4 tərəfə zəng vurmuşam. O belə, vəziyyətim pisdir. Mən bu sümüyüm yoxdur. Qolum işləmir. Belə. Bəs necə dolanırsan, işsizsən, uzun müddətdə yaralı? Yox, işsiz, belə. Qovma övrəndə, ölkəmə deyilmiş. Qovma əqrəbanı dəstəyini. Yəni dövlətin dəstəyini hiss eləməmişsən. Dövlətdən hiss etmiyor. Elə qovma övrəndə, bacı qardaş, həm dedim. Mən buradan Bərdə rayon icra hakimiyyətinin başçısı cənab Vidadi Seyvə, mən Əmək və Əhalinin Sosial Müdafiəsi naziri cənab Sahir Babayevə, Yaşad fonduna, Səhiyyə nazirinə, təbibə müraciət edirəm, Heydərəv fonduna müraciət edirəm ki, qardaşımızın problemindən bir yaxından maraqlansınlar. Nə olar ki, cəhdin bir deyil ya. Bax, cənab Sahil Babayev, adamın sosial vəziyyəti ağırdır, işsizdir, pensiya düzəlməlidir, fakt bu adama düşür, real bu vəziyyətdədir. Heç bir maraqlanan olub mu desinfeydən zaten? Bax, gəlir, maraqlanır, oturun bir çayın için, geçen bir problemlərlə maraqlanır. 6 ayda sənətləri vermişəm, mənə bir xəbər yoxdur. 6 ayda pensiya düzəltmirlər. Düzəltmirlər. Aha. Bax, nə olar ki, bax, dəstək olur da, siz dəstək olsa, siz kömək edirsiniz, onda heç mənim də çəkməyə ehtiyacım olmaz. Mən də gəlib çəkmərəm, necə deyim, mənim müraciət eləməzlər. Mən Bərdə rayon icra hakimiyyətinə xahişim, nə olar, gör bir bağçısınız, gəlin bir bunların problemlərini dinləyin, bunlara kömək eləyin, bir evlərində oturun, bir çayın içəyin, bir sosial vəziyyətlərlə maraqlanın. Yəni, bunlarla maraqlanmaq hər birimizin borcudur, tək sizin yox hamımız, amma indi sizin səlahiyyətləriniz daha böyükdür. Mən Sahil Babayevə müraciət edin, olar ikinci göndərin, gəlin bunların bir sosial vəziyyətə baxın, birinə lazımsa köməkli eləyin, bir pensiya almalısa sənətlərini toparlayın, verin, bir üstündə durun. Valla Quran haqqı bundan alacağı 130-140-200 manatla bu dövlətimiz sarsılmayacaq, bir günə qalmayacaq, büdcədə pul, böyük pul əskiliyi yaranmayacaq. Yəni, sadəcə biraz diqqətiniz lazımdır sizin, bir balaca diqqətlə bərabər vicdan lazım ki, diqqət göstərə bilərsiniz.
Kardeşim, niye bu insanları incitsiniz? Buna lazımsa Səhiyyə Nazirliyi, bak bugünler Səhiyyə Nazirliyi çağırır. Köməkli edin, adam bu vəziyyətdədir, üç uşaq atasıdır, bəs işsizdir, güçsüzdür, üç oğul atasıdır. Və ən böyüğün 17 yaşı varsa, yerdə qalanlar da təbii ki, kiçikdir, məktəblidir. Bəs bunların dolanışını qurmaq 6-7 aydır, neçə aydır hadisə olur? 6 aydır olan hadisənin qardaşları, bugünə qədər bir adam 6 aydır, 180 gündə qapını açamırsan sən, İstir rəhbərli olsun, rayon rəhbərli olsun, istir desinfeksiya olsun, istir əmək və hanın sosial müdafiəsi, istər təbib, istər Səhiyyə Nazirliyi. Deməli, yerində olmayan kadrlardır. Gəlin, dəstək durun, düzdür, müdadi istəyir canan bakçı, haradasa bir neçə şəhid qazi əllərində olubdur, başa düşürəm. Amma bunu da o siyahıya salın, bunu da bir maraqlanır, bir köməkli yeliyir, bir dəstək olur, bakçısız, yəni canan bakçının səlahiyyətləri böyükdür, ən azından yaşatmanızı ilə danışa bilər, ən azından təbiblə danışa bilər. Bəs yaxşı, üç oğul atasını niyə kameralar qarşısında baş aşağı vəziyyətində çəkilişə məcbur edirsiniz? Eləməyin də, bir balaca vicdanınız olsun. Buyur, qardaşım, buyur, nə müraciət eləmək istəyirsən, nə istəyirsən? Deyirəm müraciət. Bakçayla prezidentə, Mehriban xanım, buyur. İstəyirəm, qolum sağ olsun. Zaman üçün mən də qolum işləsin, mən də gedim. Pul qazanım, uşaqlarımı sağlayım. Önsəyir uşaqlarım əsgər gedəcək. Mənim vəziyyətim pisdir. Kömək istəyirəm, dəstək istəyirəm. Telefon nömrə neçədir? 050-441-6150-dir. Atvam nə yazı deyin? Aslanam Varzı Nazımoğlu. Bərdə rayonu? Kənan Təhlükəsəbəsi. Aha, aidındır, aidındır. Mən inanıram ki, aidiyyatı orqanlar sənin problemlə yaxından tanış olub. İnşallah. Və Azərbaycanın dəyərli oğullarda öz dəstəklərini əsirgəməzdir. Biz birlikdə güclüyük. Və bir daha hər birinizə təşəkkür edəm. Videonu bəyənib, rəy yazıb, paylaşmanızı xarş edəm. Çünki siz bunu etməklə bir ailənin problemini istimaliyyəşdirmiş olursunuz. Və təbii ki, gözləri dırnaq arası görməkdən məqsədli şəkildə görməyən məmurların bəlkə gözləri görər. Təşəkkür edəm.